Salam Ağraba. Əlillər günündə mən əlillərin gününü 50 min dəfə tez başa düşdüm. Əlillərə münasibət cəmiyyətin mərhəmət hissinin hansı rakursda, hansı səviyyədə olmasının göstəricisidir. Avropa standartlarına uyğun olmaq istəyən bizim neytral siyasətçilərimiz və digər bu ədəb sakinlərimiz görəsən ömürlərində bircə kərəmdə olsa düşünüblərmi ki, ya Azərbaycanda var olan əlillərə niyə dövlət və cəmiyyət tərəfindən hamıya olan bərabər münasibət yoxdur? Avropanın metro və stadionlarında, konsert, iclas salonlarında və digər kütləvi tədbirlər keçirilən iri yerlərində mütləq əlillər üçün nəzərdə tutulan xüsusi yerlər ayrılıb var və bu azdır. Ona görə ki, dünyanın inkişaf etmiş ölkələrində ümumiyyətlə əlilə cəmiyyətdən təcrid olunmuş bir adam kimi baxmırlar. Onu özlərinə tən, bərabər, bütün hüquqları üstündə olan bir kəs vətəndaş kimi qəbul edirlər. Mən Bakı küçələrində dilənən, məscidlərin və yol döngələrinin qarşısında oturub İmam Hüseyn eşqinə pul yığan əlilləri görəndə hökumətin sosial proqramlarından qabaq, cəmiyyətdə olan sosial ədalətsizlik elementlərindən əfsəl ilk öncə özümüzü azərbaycanlıları düşünürəm. Axı biz bir millət olaraq niyə görə Allahın bizi heç olmasa onlardan daha mükəmməl yaratdığına görə bu insanların əlindən tutmuruq. Bu qədər qəzət açıb bir-birini söyən, bu qədər siyasi partiya açıb uslu üstə savaşa çıxan, seçki qabağı marafonda 10 min əlilin payını bircə saatda göyə sovuranların görəsən, heç yadlarına düşürmü ki, ya burada, Bakıda, Azərbaycanda, onların lap yaxınlıqlarında əlillər mövcuddur ki, onlar elementar sevincilərdən, hətta hərəkətdən belə məhrumdurlar. Məsələn, gözdən əlillər var ki, onlar həm işsizdir, həm küçədə gəzməkdən, tutaq ki, yolu sərbəst keçməkdən məhrumdurlar. Və bu gözdən əlillər üçün xüsusi qapalı mərkəz yaratmaq vaxtı deyilmi? Niyə vaxtı deyil? Lap vaxtıdır. Niyə olmur? Olmalıdır. Sadəcə gözdən əlillər siyasi elektorat deyil axı. Və onlar yalancı siyasi təbliğatdan uzaqda durublar. Azərbaycanda xüsusilə cənub bölgələrində çox yayılmış, uşaqlıqda peyvənd olunmadığından serebral iflicdən ayaqları inkişafdan qalmış və ya digər səbəblərdən əlil olmuş insanların bərpa mərkəzini yaratmağın vaxtı deyilmi? Vaxtıdır, ay brat. Yaratmaq lazımdır, ay brat. Amma hələ ki, olmur. Bugün siyasi xallar başqa yollarla yığılır. Çünki bugün cəmiyyətin mərhəmət hissinin siyasi rasionallıq və nəticəyə görə bütün səbəblər caiz ramili artıq üstəliyib. Əlillər isə mərhəmət umur. Əlillər cəmiyyətdən mərhəmət gözləyir. Bugün Azərbaycanda minlərlə icazəli və icazəsiz iş adamları var və bu iş adamlarının işi nəsə tikmək, nəsə sökmək, özlərini müdafiə etmək və digər bu tip savaşlardan uzaq çıxmaqdır. Bu prosesin qalibləri təbii ki, bu prosesin məğlublarından daha ağıllı və tədbirlidirlər, amma mənim danışdığım məqam nə qalibi öyür, nə məğlubu söyür. Mən mərhəmətdən danışıram, mərhəmət hissindən və sadəcə üzü sürtülmüş cəmiyyətdən itən bu hissin qorunması yollarını arayıram, axtarıram. Qanunsuz, hüquqsuz, sərəncam və fərmansız, sadəcə əxlaqi epostasiyada. Görəsən, necə eləmək olar ki, əlillərə, yazıqlara, uzmuş və məğlub olunmuş adamları yenidən yaşamaq hüququ qaytarılsın, verilsin. Onlar da cəmiyyətdə öz layiqli yerlərini tutub, bu savaşların kənarında heç olmasa sadəcə nəfəs alıb, çörək yiyib, yaşaya bilsinlər. Əlbəttə ki, ailədə, ondan sonra məhəllədə, məhəllədən sonra iş yeri varsa, iş yerində, iş yeri yoxdursa, heç olmasa, ən azı təqaüdlərin alındığı yerlərdə güclü zəifi, sağlam əlili unutmamalıdır, onun əlindən tutmalıdır. Güclü zəifi ən azı başardığı səviyyədə yaşatmalıdır. İndi mən danışıram və mənə inanın ki, birinci kərəmdir ki, öz danışdığımdan əziyyət çəkirəm. Və öz danışdığıma heç inanmıram. Axı, mən bugün xüms zəkatını unutmuş məscid əhlinə, atasını, anasını unutmuş nankör evlada, torpağını unudub dünya malıyla doyan nankör vətəndaşa mərhəmət hissindən nə aşılayım, nə danışım. Onu bu hissə qədər nə tər dartım gətirim. Axı, bu his insanda ya var, ya da yoxdur. İndi mən də ona görə belə notda danışıram ki, bu his cəmiyyətdə azalıb, körşalıb. Əlillərə kömək məqsədi ilə dövlət proqramı çərçivəsində məncə bütün kütləvi yerlərdə, o cümlədən yol keçidləri və körpülərdə belə əlillər üçün xüsusi yerlər tikilməlidir, ayrılmalıdır. Onların öz xüsusi binaları, məhəllə və digər yalnız onlara xas olan incəliklərlə tikilmiş yaşayış mərkəzləri olmalıdır. Amma onlar bu mərkəzlə heç də bizdən ayrılmamalıdırlar. Onlar bizə təndirlər, birdirlər. Ümumiyyətlə cəmiyyət öz əlilinə sahib çıxmağı başarmalıdır. Qabaqlar, qabaqlar deyəndə bu qabaqlar hələ mənim yadımdadır. Əgər bir məhəllədə bir əlil və ya kimsəsiz adam var idisə, mütləq bütün məhəllə onu saxlayardı. Ona yemək, yardım edərdi, yemək göndərərdi. Məncə kəndlərdə də belə adətlər olub. Heç vaxt türk mentallığı tək qalmış adamı taleyin umuduna atmayıb. Bugün
açılan qocalar və uşaqlar evi anlayışı, sözün açığı bizim mentallığa yad olsa da, yenə küçələrə tökülməkdən bizi xilas edən yeganə yoldur. Absurd da olsa reallıq budur. Bu şaxtalarda 6 nəfər küçələrdə yaşayan vətəndaş öldü. Azərbaycanda bu ölənlərdən biri də Məmməd Əmin Rəsulzadənin qoyulacağı heykəlin ayaqları altında ölmüşdü. Bəlkə bu da rəmizdir. Axı biz çoxdan müstəqilik. Bəs görəsən biz bu müstəqillikdə azərbaycanlıyıq mı? Və azərbaycanlı olaraq qaldıq mı? Günün parafrazı da məndən biz azərbaycanlıyıq, amma əlillərə əl tutun. Köhnə azərbaycanlı Orxan Fikrətoğlu.